Neandertal insanı tapdım. Bilirsiniz onlar kimlerdi? Şehre kız tutmak məqsədiyle çıkanlar. Hamıya el işirlər, hamıya söz atırlar. Uzun giyinene de, kısa giyinene de söz atacağım. Keç ne oğlum, keç. Özlerini heyvan kimi aparırlar. Greenpeace təşkilatından özür istəyirəm bu ifadəmə görə. Bunların yaxın ətrafında böyüyən qadın xeylaqları yoxdur. Bunlar özlerini qırağdan görmürlər. Nə deyirsən ha? Bildiğimiz kimi siyanit turşusu həddən artıq zəhərlidir. Birazca da olsa insanın bədəninə düşsə, qan və qan damar sisteminə təsir göstərir. Nəticədə insan hipoksiyadan... Siyanit turşusunu doldurub onun için ha? Təsir eləmədi. Çünki bu insanın damarlarında qan yerinə tənasül vəzlərinin hasil etdiyi maya axır. Ha? Sperma! Təəccüblənməyin, bu elmi sözdür, qeyretik heç bir şey demədim. Dostlar, gələcəkdə bu cür problemlərlə rastlaşmamaq üçün onları axtalamaq lazımdır.